Ağdam rayonundan olan Əliş Nəbiyev müddətdən artıq hərbi qulluqçuymuş. İkinci Qarabağ müharibəsində iştirak edib və kələbeyin travması alıb. Qardaşı isə ikinci qrup ruhu xəstə olan qazinin ev şəraiti də dözülməz vəziyyətdədir. Daha ətraflı qazimizin öz dilindən eşitək. Mən Nəbiyev Əliş Bəxtiyaroğlu, Ağdam rayonu Çubukən sakini. Ayın 4-ü, 1-ci 2018-ci il, müddətdən artıq məhkəmə Ağdam rayonu, Uzaqsa nömrə hərbisənin... Kəşfət bölümündə xidmətə başlamışam. Kəşfət bölümündə xidmətə başlamışam. 2020-nin oktyabrın 2-si su qovşan istiqamətində gedən döyüşlərdə yaralanmışam. Yox, baxmıra. Əsas mənim evim üstüdür. Yəyə qalan. Bu da ki, qardaşım ikinci qrup əlidir. Adın nədir sənin? Əhməd. Əhməd adı. Əhməd, nə problemlərin var? Danışa bilmirəm deyən, Əhməd. Qazi qardaşsan da sən? Yəni, evinizi də... Bu da bizim qazimizin yaşadığı ev şəraiti. Sizinlə heç kim gəlib maraqlanmır. İstər hərbiçil yoldaşlarınızdan, hərbi yoldaş... Ağdam rayon icra hakimiyyətindən heç kim maraqlanmır. Heç müraciət eləmişsiniz siz bu barədə? Atam üçün dəfə ön gedib, bacının qəlbinə deyib qonağım var. Mənim də elədir, elədir. Maraqlanmıyor. Yeriyə bilirsiniz siz? Yerimə vəcdə çay ilə yiyib. Çay olmasa yiyə bilirəm. Əlim də yaxşılanır. Tutur. Danışanda da var. Tutur. Qardaşınızın nə problemi var? Qardaşın nəsə işini qurub. Problemi danışığındadır. Danışığında problem var, əsas. Danışa bilmir yaxşı. İndi siz kimdən kömək istəyirsiniz? Kim kömək eləsin? Kim? Rayon icra hakimiyyəti. Ayrı nə köməkli istəyirsiniz? Ayrı mən qardaşımı aparmışdım həkimə. Həkim deyir ki, LKP-tə aparsanız, dilə açıla bilər də. Heç danışa bilmir də qardaşınız elə? Danışa bilmir məhcə. Dilə LKP-tə aparsanız, dilə açıla bilər, yəni danışar. Mən də olma cəhət yoxda aparam həkimə. Mən deyə cəhətdən qalmışam deyirəm. Hə, qardaş, buyur, sənə işidirik. Mən buradan müraciətim var. Canıb Ali Başkomandana ki, xarş edəm ki, bizim yaşayışımızı görsünlər. Yəni, ən azından bura kömək edəmirlərsə, qardaşım dilini nasılma ona kömək darıq edəsinlər. Birinci vizsəpiyyəzində Mehman xanım Əliyevaya müraciət edirəm ki, yəni, görün də bizim yaşayışımızı. Baxın, görün, arada yaşayıram. Mən də ki, belə yaralı olduğuma görə, yarandığıma görə maddiyyətim çatmır. Əmək qabiliyyətini etmişsiniz, nəsiz? Bəli, maddiyyətim çatmır. Mən evdə gördüyüz, qardaşım da ikinci qrup əlidir. Nəhər, əmətər eləyək. Sizə əsas lazım olan qardaşınızın LKP-lə təmin olunması, dilinin açılması, deyək ki. Bəli, bəli. Siz danışa bilirsiniz, heç olmasa bir... Siz də bir müraciət edin. Yox, elə danışa bilmirəm. Danışa, heç danışa bilmir də, elə. Deyəm, danışmaq istəyirəm. Deyəm, danışmaq istəyirəm, danışmaq. Deyəm ki, danışmaq istəyirəm. Yəqin ki, hər kəs görür, sizin bu problemlərinizi hər kəsə çatdırmağa çalışacaq. İnşallah ki, hər şey yaxşı olar. İnşallah.